deyək ki, maqnit sahəsi ekrandan bizə doğru yönəlib. İçərisində nöqtə olan çevrələr indüksiya vektorunun istiqamətini göstərir. Maqnit sahəsində verilmiş naqil yerləşdirilib. Naqildə də q kimi qeyd olunmuş yüklü zərrəciyik mövcuddur. Gəlin qeyd edək. Bu maqnit sahəsinin indüksiya vektorudur. Deyək ki, verilmiş naqilin L uzunluqluqda hissəsi maqnit sahəsi daxilindədir. Maqnit sahəsi qırıq-qırıq xətlər arasında mövcuddur. Deyək ki, bu məsafə L-dir. Bu hissədən buraya kimi məsafə L-dir. Naqildə də q yükü kimi geyd olunmuş yüklü zərrəciyimiz var. Maqnit sahə induksiya vektoru da şəkildən bizə doğru yönəlib. Fərz edək ki, bu naqil boyunca cərəyan keçmir. Onda nə baş verir? Maqnit sahəsində sabit şəkildə yerləşən yüklü zərrəcək ətrafında heç nə baş verməz. Çünki bilirik ki, maqnit sahəsinin təsir etdiyi qüvvə bərabərdir yükün miqdarı vurulsun yükün sürəti ilə maqnit sahəsinin induksiyasının vektorial hasilinə. Əgər naqildən cərəyan keçmirsə, onda yükün sürəti 0 olacaq. Əgər sürət 0 dırsə, onda vektorial hasilin qiyməti belə olacaq. Q skalyar kəmiyyətdir. Olduğu kimi qalır. Vurulsun sürətin qiyməti, vur B-nin qiyməti, vur sinus teta. Bu halda verilmiş müstəvi gördüyünüz kimi maqnit sahəsinə perpendikulyardır. Odur ki, maqnit sahəsi ilə yükün sürəti bütün hallarda 90 dərəcə olacaq. Odur ki, sinus teta-nın qiyməti artıq məlumdur. Bu halı unutmayaq ki, sürətin qiyməti 0 olduqda, qüvvənin qiyməti də 0 olur. Yəni yükə maqnit sahəsi tərəfindən heç bir qüvvə təsir etmir. Gəlin kiçik bir təcrübə keçirək. Əgər bu naqili sola doğru V sürəti ilə sürüşdürsək, nə baş verər? Naqili sola doğru V sürəti ilə sürüşdürürəm. Bütün naqil sola doğru hərəkət edir. Əgər naqil sola doğru hərəkət etsə, onda naqildəki bütün zərrəciklər də sola doğru V sürəti ilə hərəkət etmiş olur. Bu halda bayaq yazdığımız düsturu tətbiq edə bilərik. Zərcəyə təsir edən qüvvə zərcəyin yükü vur sürətin qiyməti vur maqnit sahəsinin induksiy vektoruna bərabərdir. Bilirik ki, bu halda qüvvənin qiyməti 0-dan fərqlidir. Düsturda verilənlərin hamısı 0-dan fərqlidir. Gəlin bu halda qüvvənin istiqamətini təyin edək. Sağ əl qaydasına əsasən v vur b qüvvənin istiqamətini verəcək. Şahadət barmağınızı sürət vektoru istiqamətində tutun. Daha sonra isə ortancıl barmağı b vektoru istiqamətində tutun. B vektoru ekrandan bizə doğru yönəlir. Odur ki, ortancıl barmağı da ekrandan özünüzə tərəf olan istiqamətə yönəldirik. Digər iki barmaqda belə olur. Onda baş barmaq necə yönəlir? Baş barmağımız yuxarı doğru yönələcək. Belə təsvir etdim. Sizdə də belə vəziyyətdə alınmalıdır. Bu sürət vektoru istiqamətindədir. Şəkildən də görmək olar. B vektoru ekrandan bizə doğrudur. Beləcə yüklü zərrəciyə təsir edən qüvvə baş barmağın yönəldiyi istiqamətdə olacaq. Bizim nümunədə yuxarıdadır. Şəkildə də təsvir edək. Zərrəciyə bu istiqamətdə qüvvə təsir edəcək. Zərrəciyik də yuxarı doğru hərəkət edəcək. Təsəvvür edin ki, birdən çox zərrəciyimiz var. Naqil boyunca yuxarı doğru hərəkət edən çoxlu zərrəciklər mövcuddur. Keçirici boyunca hərəkət edən zərrəciklərə başqa nə ad verə bilərik? Bunu elektrik cərəyanı adlandırmaq olar. Onun qiyməti saniyə başına hərəkət edən yükün miqdarından asılıdır. Bundan belə nəticə çıxarmaq olar ki, naqili maqnit sahəsində hərəkət etdirdikdə Və ya maqnit demək maqnit sahəsi keçirdikdə naqidə cərəyan yaranmağa başlayır. Elektrik generatorları da bu prinsiplə işləyir. Bu barədə başqa videolarda daha dərindən danışacağıq. Müxtəlif enerji mənbələrindən elektrik enerjisini həmin üsulla alırıq. Bu videoda o barədə çox dərindən danışmayaq. Mövzuya qayıdaq. Deyək ki, bu zərrəciyik burada yerləşdirilib. Maqnit sahəsinin də təsiri altındadır. Maqnit sahəsi tərəfindən yük üzərində görüləniş nə qədər olacaq? İş nədir? iş bərabərdir qüvvə vur qüvvə ilə eyni istiqamətdəki yer dəyişməyə vektorları qarışdırmaq istəmirəm amma onlar eyni istiqamətdə olmalıdırlar bu zərrəciq üzərində nə qədər iş görüləcək iş bərabərdir yekun qüvvə vur məsafə bu məsafəmiz el idi naqil buradan keçdikdən sonra maqnit sahəsi təsir etmir odur ki işin miqdarı bərabər olacaq qüvvə yəni q vur v vur b vur məsafə məsafə isə skalyar kəmiyyətdir ona görə qabaqda yazmaq olar Q vur L vur V vur B. Q vur V vur B qüvvə. O da vur məsafə işi verir. Yük üzərində görülmüş işi belə tapmaq olar. Deyək ki, yükün miqdarı çoxdur, amma bizə bir qlon yük üzərində görülən iş lazımdır. Hər iki tərəfi Q-yə bölsək, alınır ki, L vur sürət, yəni V ilə B-nin vektorial hasilidir. Yük başına düşən iş nə deməkdir? Bildiyiniz kimi işin vahidi Coldur. Yük isə qlonla ifadə olunur. Onda col böl klon nə verir? Bu volta bərabər olacaq. Volt col böl klona bərabərdir. Bu zərrəciklər o vaxt hərəkətə başlayır ki, potensiallar fərqi mövcud olsun. Bu nöqtələrin potensialları arasındakı fərq olmalıdır. Buna müsbət, buna isə mənfi potensiallı nöqtə kimi baxmaq olar. Odur ki, onlar arasındakı potensiallar fərqi yaranır və cərəyan axmağa başlayır. Deyək ki, heç maqnit sahəsinin olduğunu bilmirsiniz onda hancəyə yanaşsasan potensiallar fərqinin olduğunu təyin etmək olar. Biz gərginlikdən danışarkən potensiallar fərqinin olduğunu vurğulayırıq. Zərəciyik yüksək potensial enerjiya malikdir deyə hərəkət edəcək. Burada isə yüksək potensial enerji əslində maqnit sahəsi tərəfindən yaradılır. Odur ki, çox vaxt bu nöqtələr arasındakı gərginlik olmağı yerinə deyirlər ki, elektrik hərəkət qüvvəsi, yəni EHQ yaranır. EHQ-nun da vahidi col böl klon və ya voltdur. Mənaça ilə potensiallar fərqi və ya gərginlik deməkdir. Lakin bu halda naqilin daxilində cərəyanın hərəkətinə səbəb olduğundan elektrik hərəkət qüvvəsi adlanır. Qısaca EHQ demək olar. EHQ bərabər olacaq naqilin maqnit sahəsindəki hissəsinin uzunluğu vur naqilin sürəti ilə maqnit sahəsinin induksiya vektorunun vektorial hasilinə. Gəlin ixtiyari qiymətlər verək. Deyək ki, B 2 tesladır. Sürətimiz 3 metr/saniyədir. Gəlin əlavə olaraq müqavimətin qiymətini də təyin edək. Fərz edək ki, 6 Ω müqavimət var. Yəni naqilin bir ucundan digərinə 6 Ω müqavimət var. EHQ nəyə bərabər olacaq? Deyək ki, bu ümumi məsafə 12 metrdir. Maqnit sahəsi tərəfindən naqildə yaranmış EHQ bərabər olacaq naqilin maqnit sahəsi daxilindəki hissəsinin uzunluğu, yəni 12 metr vur Vektoriyal hasilini tapanda nəzərə alırıq ki, sürət maqnit sahəsinə perpendikulyardır. Odur ki, sinüs teta-nın qiymətini bilirik. 890 dərəcədir. Gəlin digər qiymətləri də yazaq. 12 metr vur 3 metr böl saniyə vur B-nin qiyməti, yəni 2 Tesla. Beləcə EHG 12 vur 3 vur 2, yəni 72 volta və ya col böl klona bərabər olur. İndi potensial fərqinin qiymətini tapmış olduq. 6 ohm müqavimətin uclarında gərginliyi bilirik. Gərginliyin i vur r olduğunu bilirik. Belə yaza bilərik. EHG = i vur r. Belə ki EHG-ni müqavimətə, yəni 6 oma bölsək, cərəyan şiddətini alırıq. 72 voltu 6 oma bölüb alırıq ki, naqildə EHG yarandıqda 12 amper cərəyan keçir. Bu qədər. Növbəti videolarda görüşənədək.